Salam, dəyərli kimya və sosial kimya öyrənilən şagirdlər, abituriyentlər, müəllim işə qəbulu və sertifikasiya imtahanına hazırlaşan dəyərli üzvlərimiz, bu günlər sizinlə metallar mövzusuna baxış keçirəcəyik. Metallar nədir? İlk öncə, metallı partisindən maaş olmalıdırlar. Deməli, bir şeyin metal adlandırması üçün ilk öncə onun metallı partiyaya maaş olması lazımdır. İkinci, istilik elektriki yaxşı keçirmək qabiliyyətləri olmalıdır. Döyülüb yaslana bilməlidirlər ki, onlardan müxtəlif əşyalar hazırlana bilsin. Əsasən, bəlkə halda olurlar. İstisna, mənfi 39 dərəcə Selsiyədə maya hala keçən civə və normal şəraitdə də civə maya halındadır. Normal şəraitdə, yəni ki, 0 dərəcə Selsiyə 760 mm civə suyuna təzyiq nəzərdə tutulur. Buna baxmayaraq, dəyərli izləyicilərimiz, sadəcə civə maya deyildir. 18 dərəcə Selsiyədə fransiumda maya halındadır. Oğuz temperaturunda qalyumda maya halındadır. Birinci qrupun əsas yarım qrup metalları, litium, natrium, kalium, rubidium, sezium, fransium, həm də qələbi metallar adlanır. Qələbi sözünün mənası yeyici deməkdir. Litium, natrium, kalium, rubidium, sezium, fransium bu metalların adlarını ilk öncə öyrənən, yenicə kimya elminə qədəm qoyan abidonitlərimiz və izləyicilərimiz üçün adlarını açıqladıq. İkinci qrupun əsas yarım qrupundan 4 metal isə qələbi torpaq metallar adlanır. Eyni ilə qələbi metalların xassəsini göstərir və bu metallar aktiv metallardır. İlk dəfə torpağın tərkibində tapıldığı üçün bu metallara qələbi torpaq metallar deyilir. Məsələn, kalsium, strontium, barium, radium. Kalsium yazılışı, strontium, barium və radium sizlər üçündür yazılışını vermişəm ki, yeni öyrənənlər adlarını dəqiq bilmiş olsunlar. Bir də amfota ikili xassə daşıyan metallar vardır ki, berilium, alüminium, sink, qalay, qurğuşun və s. aiddir. Bunlar ikili xassə göstərir və metallarla qeyri-metalların sərhədində yerləşirlər. İkili xassəni daşımaq nə deməkdir? Eyni anda həm qələbi mühitinə, həm də turş mühitləri isə daxil ola bilən metallardır. Yəni, qələblər və turşlarla reaksiya daxil ola bilirlər. Bunlara kimyəvi xassələr bölümündə daha ətraflı baxacaq. Beləliklə, berilium, alüminium, sink, stanium, stanium və başqa sözlə qalay deyirik, plyumbium, qurğuşun deyirik. Deməli, bir daha metallar haqqında deyək, metallı parçasına maaş olmalıdırlar, istilik elektriki yaxşı keçirirlər, döyülüb yaslana bilirlər, əsasən bərk halda olurlar. Aktiv metallardan 6 dənəsi qələbi metallar adlanır, litium, natrium, kalium, rubidium, sezium, fransium. İkinci qrupda kalsium, strontium, barium, radium, qələbi torpaq metallar adlanır. Berilium, alüminium, sink, qalay, qurğuşun və s. yalnız bununla əhatə olunmur, sadəcə abituriyentlər bu qədərini bilsə kifayət edər. Amfoter xassəli metallar oldu. Və xatırladaq ki, dəyərli izləyicilərimiz, bu metalları diqqət etmək lazımdır. Bu metalların adı müxtəlif bölümlərdə dəfələrlə çəkiləcəkdir. Bizim kimyəvi rabitə bölümünü, oksidasız turşu duz bölümünü öyrənməyimizə böyük yardımcı olacaqdır. Beləliklə, dəyərli izləyicilərimiz, bu qısa videomuzda metallara da aydınlıq gətirdik. Sağ olun, bəyənməyi və paylaşmağı, abunə olmağı unutmayın.